Azərbaycanda martın 8-də koronavirus infeksiyasına qarşı 3483 nəfər vaksinasiya olunub. Hazırki dövrədə isə ölkəmizdə koronavirus infeksiyasına qarşı 411496 nəfər peyvəndlənmə prosesində iştirak edib. Bugün də vaksinasiya prosesinin hansı vəziyyətdə olduğunu öyrənmək üçün Xəzər rayonu Mərdəkan qəsəbəsində yerləşən 26 nömrəli Birləşmiş Şəhər xəstəxanasına üst tutduq. Müşahidə etdik ki, şəhərin mərkəzi ilə yanaşı, kənar yerlərdə də vaksinləmə prosesi yüksək templə davam edir. Özünüzü necə hiss edirsiniz? Lap yaxşı, lap yaxşı hiss edirəm. Çox sağ olun, lap yaxşı hiss edirəm. Neçə yaşınız var? 61 yaşım var. Mən elə bilirəm ki, çəkinməyə heç ehtiyac yoxdur. Hamısı vurdurmalıdır, çünki bunun xəstəliyin qarşısını alar, bizə kömək eləyər. Xəstəlikdən uzaq olarıq. Yaxşı, çox sağ olun. Birinci dozadır, ikinci? Birinci dozadır, bəli. Neçə yaşınız var? 60. Dövlət bu qədər xərç çəkibdir, insanların qayğısına qalır. Bunları eləmək lazımdır ki, bu xəstəliyin qarşısını almaqdan ötürü. Yaxşı hiss edirəm, birinci dozanı. Çəkilənlərə sözüm bu olar ki, yəni ziyansızdır da gəlib vurdursunlar. Heç bir problem yoxdur, qorxulu bir şey yoxdur. Bəli, özümü yaxşı hiss edirəm. Neçə dəqiqədir gözləyirsiniz burada? 5 dəqiqədir. Özünüzü necə hiss edirsiniz? Çox gözəl. Yaxşısınız? Bəli. Yaxşı olun. Neçə yaşınız var? 64 olacaq bir iki aydan sonra. Birinci dozadır, ikinci? Bu birinci dozadır. İndi çox adam bir il bundan qabaqda düşünürdü ki, bu elə belə boş bekar şeydir, nəlim belədir, belədir. Allah uzaq eləsin, heç kəsin ailəsində boş tutmasın. Kimisə yaxın qohuma qrəbəsi bu xəstəliyi tutandan sonra bunlar düşünürdü ki, yox, bundan zarafat eləmək olmaz. Ümumi əvvəlkinə baxanda vəziyyətdə kəsin çoxalma gəlir. Bizim məhsədə vurduğumuz bütün vaksinlarda demək olar ki, heç bir fəsad alınmayıb bizdə. 2000-dən, 3000-dən yaxın adam vurulub və onların heç birinə peyvənd fəsad verməyib. Gündəlik nə qədər adam müraciət edir? Gündəlik müraciət olur bizdə 200-250 sayında. Qeyd edək ki, vaksinləmə strategiyasına uyğun olaraq hazırda 50 yaşdan yuxarı şəxslər vaksinasiya olunur.